Salam əziz dostlar, bu günlər biz yenə də Pro Music kanalındayıq və bu günlər biz sizinlə M Audio-dan yeni bir sound kartı nəzərimizdən keçirəcəyik. Air 192-8. Və gəlin bu günləri baxaq, görək istehsalçı bizim üçün kutuya nələr qoyubdur. Deməli, kutunun içində səs kartının özüdür. USB-C kabeli kompüterə qoşmaq üçün. USB-C, USB-2-yə və belə bir qəşək, maraqlı M Audio kabellər düzəldib MIDI üçün. Bir tərəfi stereofonik jack, o biri tərəfi isə bildiyimiz SG5. Manualda burada çox maraqlı şeylər bizi gözləyir. Deməli, M Audio stop label-li kağızların üzərində birində driverləri girib yükləyə biləcəksiniz, o birisində isə driverlərin yüklədiyiniz M-Audio.com-dan software download-dan girib bəzi distributivləri yükləyə biləcəksiniz. Onun içində çox maraqlı proqramlar var. Bəziləri çox tanınmış brendlərin proqramlardır və çox professional proqramlar da var. Sözsüz ki, hər halda onların light versiyaları olacaq. Amma yenə də məsləhətlidir. Burada mən bildiyim qədər Ableton, Pro Tools və başqa bir neçə dənə software var. Deməli, gördüyümüz kimi M Audio Air 192-8 səs kartı qarşımızdadır. Gəlin, bunu biraz diqqətlə baxaq, görək nələrimiz var burada. Növbədə Hi-Z girişləri ilə, yəni ki, gitaranın girişləri ilə 2 dənə giriş görürük burdə. Ondan başqa görürük MIDI girişi və çıxışı. Çox. Aranjman üçün MIDI giriş və çıxış maraqlı kabellə istifadə edə bilərik. Girişlərin gainləri, birinci və ikinci girişin gaini, pad knopkaları mənfi 10 dB siqnalı azaldır. Qabaqda 48 volt fantomu istifadə eləmək üçün mikrofonlara big knopu var ortada, çox rahat siqnalı artırıb azalda bilirsiniz. Maraqlı bir xüsusiyyət, bir düymə ilə ya mono ya stereo dəyişdirə bilirsiniz. Daha bir xüsusiyyət, deməli, girişlə çıxışın arasındakı balansı tənzimləyə bilirsiniz. Naushnikin də çıxışı, deməli, qabaqdadır. Özəl xüsusiyyət, naushnikin çıxışını ya 1-2-yə, ya da 3-4-ə dəyişdirə bilərik. Bunu daha çox DJ-lər istifadə edə biləcəklər. Birinci və ikinci girişlər kristal preamp-la təchiz olunublar və combo jack-lərlə istifadə etmək olar. Yəni ki, həm TRS, həm Canon-dan istifadə edə bilərsiniz burada. Əsas 1-2 çıxışı TRS və tülpanlarla əvəz oluna bilən çıxışlardır. 3-4 isə ancaq və ancaq RCA, yəni ki, tülpanlardadır. 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 1-2-3-4-5 Demək olar ki, hiss olunmur, amma 64 sample-da deyəmişik biz. Gəlin 32-liyə görə yoxlayaq bir də.
1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 Herhalde indi siz eşidirsiz. Gedişme gətiyən yoxdur. 2,9 millisaniyədə gedişme var. Yəni ki, gətiyən hiss olunmur. 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 Keyfiyyəti də çox qəşəngdir. Yəni ki, hal-hazırda məndə tək səsdir. Abrabotkasız. Və bugünkü görüşümüz M-Audio Air 192.8 səs kartı haqqındaydı və dediyim kimi mənim şəxsən öz xoşuma çox gəldi. Və bugünkü verilişimiz sona çatdı. Təşəkkür edirəm ki, siz bizimlə idiniz. Sağ olun, gələn görüşlərə qədər.